Salamünaleyküm, əziz izləyicilər. Kuzu kəlləsinin təmizlənməsini və baxın, hazırlanması, pişirməsini göstərəcəm. Bismillah. Əziz izləyicilər, bax bunu buradan təmizləmək üçün birinci bax bu şəkildə kəsirik, bax belə. Ata, bana da gəlir, meçirmə yürü olmuyor. Qoğulur da balam, qoğulur. Yaxşı. Nəzə gəzəm. Mən maşınla gəlmişəm istəyəm. Bu şəkildə bunu kəsdikdən sonra bunu Dilinə bax ata. hə? Dilinə. Dibini pisdir, mən üçün seviyorum. Bunun bu hissəsini kəsirik. Qəşəndir. Bax bu hissədən kəsəcəyik ki, bu çirk hissəsi də bax bu şəkildə. Bu şəkildə kəsirik. Arxasını təmizləyirik. İndi bunları təmiz yumaq lazımdır. Sizə təmiz olmalı. Yəni bunlar yeyilmir. Bu şəkildə atın. Əziz izləyicilər, xüsusi sos hazırlayıram. Bu şəkildə. Bax bu vəziyyətdə. Bunu biraz qoyuruq xaldanyakda 1 saat. Bunu yox ya. İki bərabər. Pincili versin. Bunlar işləyir, işə keçirir. Bu razmarin gedir bu. Bizim dildə amma Bakı dilində buna ət otu deyirlər. Ətin arasına vurursan bundan, dərdi nə, sən də gəl. Bir də sarımsaq, ən əsası. Onu ləzzətli dad verəcək. Yox, sarımsaq dadlı olur bana. Biraz da duz. Pəndir də bax hazır, qəşəng yanır. Çəkdim məni. Bunlar fayqa elədim, bax bu vəziyyətdə. İndi kesiləcəm şişə. Bax. Onun üçün baxın, közə baxın.